Dövlət Təhlükəsizlik Xidmətinin rəisi general-polkovnik Əli Nağıyev Ölkəmizdə rəsmi səfərdə olan Əfqanistan İslam Respublikasının Milli Təhlükəsizlik Məshaviri Həmdulloh Mohib, Prezident Administrasiyasının rəhbəri Muhamməd Şakir Kərgər və Milli Təhlükəsizlik İdarəsinin baş direktoru general leytinant Ahmad Ziya Sərac ilə görüşüb. Bu barədə Dövlət Təhlükəsizlik Xidmətinin saytında məlumat verilib. General polkovnik Əlinağiyev Prezident İlham Əliyevin rəhbərliyi ilə ölkəmizdə həyata keçirilən uğurlu sosial iqtisadi tərəqqi siyasəti və hüquq mühafizə sahəsində aparılan islahatlar beynəlxalq terrorçuluq Bu məqalə üzrə görülən tədbirlər barədə məlumat verib. Qonaqlar xalqlarımızın tərəqqisi naminə dövlətlərimizin başçılarının rəhbərliyi ilə həyata keçirilən sabitlik, təhlükəsizlik və inkişaf siyasətinin əlverişli şəraitin yaradılması üçün ümumi təhdidlərə qarşı mübarizədə hər iki ölkənin adiətə orqanlarından əməkdaşlıq münasibətlərinin genişləndirilməsinin xüsusi əhəmiyyət daşıdığını qeyd ediblər.